Ama bunlar köçürlük. Yok, dinam. Otur ama yok. Babu, çapari çekin gör. Sen çapar çekildi. Ondan sonra da dayandırıldı. Sakinler çok müracaat edilirler. Ama bir netice yoktu. Problemimiz bu. Bakıştaki uşağlı, büyüklü. Keçə bilmirlər. Bu ərazidə evlər vardı. İyunda Bakıda keçirilən Avropa oyunları öncəsi evlər söküldü. Qalan köhnə evlər isə hasarlanaraq su idman sarayının parıldığı görüntüsündən uzaq tutuldu. Bu söküntü gəldi. Elə bir ki, bir panika düşdü ki, hamısı sökülür. Ətraflar söküldü. Gəldi binaya çatdı, dayandırıldı. Dürücü deyir, bizim imkanımız yoxdur, dayandırıldı. O dayandırıldı. Bu, maydan topu yüzə qədər elə söz verirlər, ama heç bir şey yox. İlhamə Mərsimova iki uşağı və əri ilə təxminən 80 kvadrat metrlik evdə yaşayır. Bir otaqlı ev ara kəsmələrlə iki otaq edilib. Mətbəxtdə isə yalnız bir nəfər sərbəst hərəkət edə bilər. Xanım Mərsimova deyir ki, hasara alınan evlərdə hamı bu cür yaşayır. Bu bina sakinləri hamısı elədi. Təzə belə gəlin gətiriblər, ortanı belə bölüblər, gəlin o tarafda. Yəni budur. Yəni, elə bir ki, məhkum o, belə şəraitdə yaşamaq. Ev sahibi Ramiz Məmmədov işdən yorğun gəlib. Çayın içib rahatlayandan sonra dərmanlarını göstərir. O, şəkər xəstəliyindən əziyyət çəkir. 60 yaşlı ev sahibi maşın ustası işləyir. Deyir, bəzən o qədər çalışır ki, günün sonunda ayaqlarını hiss eləmir. Onun fikrincə, hasarların kənarında olan neft burulularından gələn pulların çox az hissəsi ilə onlar köçürülə bilərdi. Hətta ağır işlə çalışmasına belə ehtiyac qalmazdı. Neftin pulun bizə sərf, müəyyən hissəsinin bizə sərf olunsa, onun cüzdəcə 3% bizə sərf olunsa, bizə işləməyə ehtiyac yoxdur. İlhamə Mənsimova rəsmi şəxslərdən ölkə böhrandadır, ona görə köçürmürük cavabını alıb. Gəlib ölçüblər, keçən il mart ayında. Qapıları da nömrələdilər. Amma elə bildik ki, məsələn, köçürülmə olacaq. O biri binanı yazdılar, 3 binadır yanı yanaş. O binanı yazdılar, çünki o tərəfdən pis görüntü var idi, onu qəzalı yazdılar, söktülər. Amma bu bir buralar hələ ki, bir ev yoxdur da. Dövlət biraz krizisdədir, çətin anlar yaşayır, belə dedilər. Səbail rayon İcra Hakimiyyətinin şöbə müdiri İsrafil Kərimov deyir ki, köçürülmə işinin hansı səbəblə dayandırıldığından xəbərsizdir. Köməkçi olmuşdu. Orada onların maliyyə məsələsi var. O elə məsələdir ki, onu mən cavab verə bilmərəm. İcra hakimiyyəti nə ev köçürdür, nə də ev verir. Ailə gözünü 2017-ci ildə keçiriləcək 4-cü İslam həmrəyliyi oyunlarına dikib. Ümidləri var ki, bəlkə o zaman hökumətin diqqəti onların köhnə evlərinə yönələr.